Elektroliz, elektrolitik dissosiasiya, bunlar hamısı da düzdür. Yoksa onları soruşmuşam. Dissosiasiyon soruşmuşsunuz iyon mübadilə. Onlar soruşmuşsunuz hidroliz, elektroliz kaldı. Evet, şu iki tane hidroliz, elektroliz. Bu öyle. Bəli. Ne az. Yaxşı. Bir saniye. Dersin yerini tapa. Hidroliz. Ben hidroliz. Hemen. Başladık. Hidroliz. Duzun suyla karşı təsirde olarak parçalanması hidroliz adlanır. Yaxşı, Nigar, bir duzun hidroliz eləməsi için hansı şərtler ödənilməlidir? Düz çöküntü olmamalıdır. Bir Aha. de azı bir zayıf taraf olmalı. Bəli, zayıf tərəf və çöküntü olmasın. Zayıf tərəf və çöküntü olmasın. Zayıf tərəfi olsun, ama özü çöküntü olmasın. Yaxşı, Ülviya deyir ya tərəf. Yəni bir duz, bir normal duzun hansı tərəfləri var ki? Var da mənim güclü tərəf var, zəif tərəf var. Yox, o tərəf deyəndə nə nəzərdə tutulur? Məsələn, mühiti tapırıqsa güclü və yaxud zəif tərəf, güclü tərəfə Yox, görə sen tapırıq. sualını başa düşmədin. Tərəf deyəndə nə nəzərdə tutulur? Kim deyər? Ha, şey, anyon katyon. Bəli, katyon. Ne anyon? Katyon neyden gelir? Anyon neyden gelir? Katyon metaldan, anyon da turş kalın. Esasdan. Anyon da Ha. turşudan gelir. Ha. Biz katyona bəzən birinci tərəf, anyona bəzən ikinci tərəf deyəcəyik. Yaxşı. Qız bəs, güclü əsaslar deyəndə hansı metalları nəzərdə Linak, zasırba, rubidium. tutar? Bəs, NH4 bura aiddir mi? Xeyr. Bəs güclü turşular deyəndə? Xlorid, bromid, yodid, nitrat, sulfat. Klor, brom, yod, NO3, SO4. Asırdı. Bura xloro 3 ilə xloro 4 da aid ola bilər. Bəli. İndi Nigar, hidroliz hansı tərəfə görə baş verir? Hidrol lisans tərəfi, zəif tərəfi görür. Bəli. Zəif tərəfə görə, yəni belə deyək də, əsasın və ya turşunun zəifliyi nəzər tutacaq. Katyonun və ya anyonun zəifliyi yox əslində. Hidroliz zəif tərəfə görə baş verir. Hidroliz zəif tərəfə görə. Bəs duz hansı tərəfə görə alınır? Duzdur, zəif tərəfə görə alınır. Duz zəifə. Bəs mühit? Mühit cüzlüyə tərəf. Yəni Güclü. Güclü tərəfə görə. Görə. Ben. Bəs bu yaxşı. nə əlaqə zəif tərəfə görə, cüzlü tərəfə görə? Ne? Duz? Turş duz, əsası duz da. Ha. Ondan söhbət gelir. Turş duzdan veya əsası duzdan söhbət gelir. Ben. Sonra. Yaxşı. İndi kimdə də sual? Ülviyədə. Ülviyə, katyona görə hidroliz nə zaman baş verir? Katyonca hidroliz o zaman baş verir ki,
Katyon zev olsun. Zev taraf olsun. Yani duzun biz quruluşun açmaq istəsə necə yazarıq bunu? Kationa görə hidrolizi necə göstərərik? Yəni hansı duzlar kationa görə hidroliz edir? Katyon cire hidrolizi ise zev turşular şeylir da. Yox, Yok şey halon suda halon yok bu pasif metalları yazarız katyona göre. yani Mesela zayıf, çok kuvvetli. ben Birinci taraf zayıf, ikinci taraf kuvvetli olsun. Böyle, bunu ben nezarda tuturdum. Ve hansı de onu duzlar diyorum. anyona göre, hidroliz ediyor? Anyona göre de hidroliz ediyor. Birinci tarafı kuvvetli olur. İkinci tarafı zayıf olur. Evet, kuvvetli, zayıf. Bəs hansı duzlar hidroliz etmez? Her iki tarafı güçlü veya zayıf olanlar. Yo, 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 her iki tarafı kuvvetli. Zayıf olan nerede? Her iki tarafı Tam sonuç zayıftı. hidroliz. Her iki tarafı zayıf olanlar. Kız bəs. Mühit. Mühitler diyende hansı mühitler nezarda tutulacak? Turş, Galev, Tuş. Gələvi. Neytral. Turş Eğer mühit turşu hansı taraf duzlarda? cüzdüdüsə, onda turş mühit alınacaq. Deməli, hansı duzlarda olacaq bu? Nətər? Formulları de. Zəif kuvvetli. Zəif, kuvvetli. Aha. Qələvi qüvvətli zəif. Kuvvetli, zəif. Neytral qüvvətli qüvvətli zəif zəif. Kuvvetli, zayıf, zayıfın ne farkı var? Qüvvətli qüvvətli hidroliz etmir, zəif zəif hidroliz edir. Hidroliz, yes hidroliz. Bəli. Bəs nicar, duz. Duz deyik de neçə cür ola bilər? Duz şey olur. Əsasi duz olur, bir de turş duz olur. Birinci mərhələdə, bəzi duzlarda hətta ikinci mərhələdə. Bəli. Aha. Əsasi duz alınması üçün Əsasi duz olmağı üçün deməli zəif qüvvətli olmalıdır. aha. Turş duz alınması üçün Isə qüvvətli zəif. ama burada bir tane de əlavə şart var idi. Burada əlavə şərt. Hə, bir də şey. Olmazsa olmaz ben. Əsasi turş olmaq üçün, məsələn, əsasi olmaq üçün bir çox turşlu olmalı idi. Yəni bir-birdən çox olmalı idi. Yani zayıf taraf Zəif tərəf bəli. çox valentli olsun. En azı iki valentli olsun. Hə, valentə görə bəli. Çox valentə Veya olsun. hocam belə yazar. Zayıf taraf bir valentli olmasın. Bəli. Demek ki bu hidrolizin esas kaydaları idi. Bunu yazdı. Şimdi ben konkret duz vereceğim. Mesela Nica. Kalium 2S. Bunun hidrolizin tərəfini deyəcəksən. Mühitin deyəcəksən. Və əgər duz verirsə, birinci mərhələdə deməli gətirdiyi duzun tipi nə olacaq? Və bir də bunu sən mərhələli yoxsa mərhələsizdir, mərhələli yoxsa bir mərhələdə başa çatır, onu deməlisən. Aha. Bir mərhələli olacaq. Xeyr, bir mərhələdə olmayacaq. Hansı, indi mən onun qaydasını deyim. Nə vaxt bir mərhələli olur, nə vaxt çox mərhələli. Zəif tərəf bir valentlidirsə bir mərhələli olur. Ha, elə. Bəli. Onda Və valide. yaxud hər iki tərəfi zəifdirsə bir mərhələli olur. Onda iki mərhələli olacaq. Bəli, iki mərhələli. Hidroliz olacaq, deməli anyona tərəf gedir. Yəni anyon Anyona tərəf yox, anyona görə. görə bəli. Mühit isə qələb mühit olacaq. Duz da almacaq, turş duz almacaq.
Mühit qələbi turş duz. Burada alınan turş duzun formulu nə olacaq? Alman tuşsuz kalyum H S. Əsbəb. Qız bəsdir yoxsa Ülviyədir? Ülviye de diyesem ondan sonra mı? Ülviyə. Magnezyum klorid. Burada demeliyim. Birinci senede ne yazmış sonra? Merhale. Mərhələ sayı. Bəli, deməli burada mərhələ sayı 2 olacaq. Hidroliz tərəfi olacaqdır. Birinci tərəfə görə, kationa görə. Mühit olacaqdır tur. Duz olacaqdır. Duzu bilmirəm. Duzu nətə tapırsın? Bayaq yuxarıda yazdıq. Ama ben yine başa düşmedim. Bəli, kim deyər burada duzun tipi nə olacaq? Esası düz olacak. Əsası duz. Hansı tərəf zəifdirsə ona uyğun duz alınır. Tuarj etdirir. Zəif tərəf əsasdırsa əsası duz. Yəni magnezium OH olur. Evet, bildim. Bəli, sonra qız bəs. Mərhələli olacaq. İki mərhələli. Aha. 3 mərhələli. Ha, üç mərhələli. Hidroliz edəcək kationa görə. Mühit turş olacaq. Duzdakı əsas alınacaq. Birinci mərhələdə hansı duz alınacaq? Ferium OH xlor 2. Ferium OH2 xlor. Sonra OH xlor 2. Bəli, sən düz dedin. Mən səhv dedim. Nigar. Bu bir mərhələli olacaq. Aha. Burada hidroliz gedəcək, yox, anion yox, kationa görə gedir. Hı. Duş mühitdir. Ama duz alınmır. Düz alınmır. Ben. Düz alınmır. Ülviye. Ben. Bu demeli hem anyona göre gider hem kationa göre merhale. Yok, hidroliz. Merhale sayı neçədə anladın? Merhale sayı da olacaktı bir tane. Bir mərhələ. Mühit olacaktı. Türkiye tarafı olursa. Mühit olur. Neytral. İkisi de əsası Üç xassiyyatlar də əsas xassiyyatlar ay Ülviyyə. yox, mühit müəllim, onu bilirəm ki, neytraldır. Neytral. Ben. Bəli. Duz. Duzda sihar. Mən duzu yenə bilmədim. Kim deyər? Alınır. Zəif. Duz alınmır. Hər iki tərəf zəifdirsə hidroliz bir mərhələdə başa çatır və duz falan alınmır. Aha, sonra. Sonra. Bir tane de sual verək, oxşaya. Görək de kim biləcək. Ben deyim mi? Hidroliz. Eləmir. Nəzrin geldin. Ben aslında çoktan koşulmuştum. 10 dakika olur. Çoxdan koşulsan. Yani Bir tek kısa haber. ne bileyim pozmak istemedim dersiz. Ne gerek haber edeceğim sana da bayağı sual verirdim. Sen mikrofonu bir daha bağlayın zahmet olmasa.
Sənin bu gün 20-30'a çatdırmırsan. Dersini kurtarır ama çattırarım. Tam 20-30'a gelirim. Ha, Koş. tamam. Yani Bugün. hazırlık vaxtların bir tane de sana deyim. İkinci gün 20-30. Üçüncü gün 21.00. Bugün, ben de bugün öğrenmişim. Altıncı gün 20.00. Kız bəs beləydi de. Böyle. Bir de bak gör bunlarda problem yaranır mı sende? Yo, yaranmır koşularım. Ha, şükür Allah'a. Şey. Şey, Ha, grupsuz var. Link atan bunlara. atacağım. Sen grupa daxil edeceğim. Rahat ol. Demeli tamam. Dedi ki bu hidroliz etmir. Bir de mühit burada neytral yazacak. Keçek hidroliz tənliklərin yazmağa. Ha. Hidroliz tənlikləri dərs zahında var et. Daha indi birinci qrupa demək olar düşmür, ama dördə düşə bilər. Ben. Kim demək istəyir? Magnezyum OH'la H klor değil. Magnezyum OH bir de H var. Yok. Tam olarak öyle değil. Bir merhalede dediği baş tutmur. Ha, birinci esası duz alınır sonra şey. Demek bunu necə bilin? Bakın, hamıya deyirəm. Bunun zayıf tərəf hansı tərəfdir? Müəyyən eləyin. Zayıf tərəf magnezyum OH2'dir, düzdür. Hansı tərəf zayıfdirsə, həmin tərəfə mərhələ ilə çatacaq. Yəni bu magnezyum OH2'ye çatması için magnezyum OH mərhələsindən keçməlidir. Yaxşı mı? Yəni bu əvvəlcə birinci mərhələdə magnezyum OH, xlor, H xlor alınır. Sonra ikinci mərhələdə magnezyum OH, xlorun HOH ile magnezyum OH2 plus H xlor verəcək. Yəni tam hidro, sonuncu mərhələ bu cür olacaq. Əslində ikinci mərhələ demək olar baş vermir. Mərhəli hidrolizlərdə ikinci, üçüncü mərhələ praktik olaraq demək olar getmir. O qədər az gedir ki, getmir deyə nəzərdə tuturum. Yaxın, baxın, bunu belə yazın. İndi bəzən testlerde bunun qısa yön tənliyini soruşur. Birinci mərhələnin. Belə edirsiniz. Zəif tərəf hansıdırsa onun su ilə reaksiyasını yazarsınız. Mənim zəif tərəfim magnezyum 2 müsbətdir. Yazıram. HOH. Suya H müsbət, OH mənfi kimi baxın. Magnezyum 2 müsbət sudan özünə nəyi alar? Oha. OH alar da, mənfini alar. Olur. Magnezyum OH 1 müsbət, 2 müsbətlə 1 mənfi toplamda 1 müsbət və H müsbət deyə bir yon qalır. Yəni siz buradan həm mühiti görürsünüz, həm də alınan duzu görürsünüz birinci mərhələdə. Tamam. Nigar. Kalium 2S plus HOH. Aha. Burada mərhələ ne deyim? Bəli. Birinci alınacaq kalium HS plus kalium Bəli. OH. İkinci Sonra mərhələ. kalium HS ile de HOH reaksiyaya girəcək. Alınacaq H2S plus kalium OH. Kalium OH plus H2S. Bəli, zəif tərəf sonda gəldi çıxdı özünə. İkinci Aha. mərhələ. Bəs birinci mərhələdə bunu versə desə qısa yön tənliyini necə yaza bilərik? Siz buradan da qısa yön tənliyini çıxara bilərsiniz. O yəni ayırıb da ixtisar edib də çıxara bilərsiniz. Amma birbaşa mən çıxarma formasını da dedim. Olacak. S mənfi bir HOH. Nətə S2 mənfi plus HOH. Aha. Sonra da olacak. H S mənfi plus OH. OH mənfi. HS mənfi, OH mənfi. Deməli, hidroliz bu cür baş verəcək. Əslində biz götürürük ya bu zəif tərəfi. Əslində bu zəif deyil. Bu güclüdür. Zəif burada kalium Demiştiniz müsbət. bir Da de. demişdim hə. Da başınızı qarışdırmamaq için toplumun dediyi şəkildə, demin dediyi şəkildə qalsın elə. Necə öyrənmiş elə də qalsın elə. Deməli, Ülviyə
Sağ biraz ağır düşecekti. Eşli olmaz mı? Var mı? Hidrozeyi merhale ne? Yok, burada merhale olur. Burada olur ferim H3. Bir de H3. Ferium OH3. Bir de H3. H2. H3 ne değil? Yok. Bir dakika. H-klor. Ülviye, sen bir dəfə elə bil ki, kürəyin vurduğunda yerə, ha? Geçmedim. Mərhələ ilə, xanım qız, bayaqdan biz neyini yiyirik? Erməni söymürük ya burada. Ferim OH çıxılır. Bax, Ülviye, bax. Bunun zəif tərəfi nədir? Bu zayıf tarafı metal tarafı zayıf. Hı. Katyon. Perium. Bəli. Ferim. Yəni hansı əsas? Neyse, hansı esas mı? Hansı Zeyf esas. əsasdan? Zeyf O esas. əsasın formulundur. Ferim OH3. Ferim OH3. İndi bu ferim OH3'e gəlmək üçün hansı mərhələlərdən keçməlidir? O harçta gelmekten ötürü bilmiyorum. Bilirim ya ama bilmedim. Bilirəm, ama bilmirəm, ha? Ben. Bəli. Kim deyə bilər? Kız Bakın bəs bunu deyə başa bilər. Kız bəs terim sən ama o kadar vacib deyil diye sen hiç soruşmak istemiyorum bu. Ne der? Perim OH, Aha. Perim OH2. Ve Ferim OH3. Yani her mərhələdə bir tane OH artıra artıra gedəcəksən də, Ülviye. OH artır, xlor azalır. OH artır, xlor azalır. Bu şekilde. Onda biz birinci mərhələni necə yazarız? Bu məntiqlə. Ferim OH klor. OH xlor 2 plus H Ha, xlor. önce H klor. Sonra Sonra ikinci mərhələ bu ferim OH xlor 2'nin bir dənə H OH'la gedir. Ferim OH 2 klor. Üstüne gelip ferim. H klor. Ne ferium? H klor. Her defa H klor olacak. Bəli, sonra Üçüncü ferim OH. mərhələ. Yine H OH gelip. Ferim OH3 alacağız. Ferim OH3 ise H olur. Bəli. Şükür. Tamam. Şükür, bəli. Bəs birinci mərhələdə qısa yöntəmliyi necə yaza bilərik? Kısa iyon tenliği Bəli. çöküntünü yazar. Hansı iyonun su ilə reaksiyası gedir? Yok. Hansı iyonun? Yəni bu duzun tərkibində hansı iyon su ilə reaksiyaya girir? Helium. Ferium neçə müsbət? 3 müsbet. Bəli, sonra nə yazacaksın? Plus İstəyir nə? su. Aha. Su. Aha. İstəyir su. İstəyir su. Ferim o. Hoşçuk. Ya, Çöküntü. bəlkədən baxırsan ama görmürsən. Ferim OH 2 mənfi, 2 müsbət, plus H müsbət. Bu OH'ı özünə alır, birləşdirir. Yerdə nə qalır H müsbət? Bu OH'ı özünə birləşdirirsə nə olur? Ferim OH 2 müsbət, 3 müsbət, 1 mənfi toplandı 2 müsbət edir. Testte yoxdur deyə mənim. Mən Testdə məşq var. eləmədim. Testdə Am var. yoxdur. Var. Var, var, var. Bir Və dənə yoxdur. var. Bir dənə. Düşməyəcək demək de olmaz. Məlim düşsə Yine nasıl? niyə? Ha, düşsə nədir Nicar? Düşsə necə suallar düşə bilər bundan bağlı? Məsələn, elə reaksiyanı soruşa bilər. Birinci mərhələnin reaksiyası və yaxud birinci mərhələdə alınan duzu, ikinci mərhələdə alınan duzu soruşa bilər. Mən buna aid bir dənə test atarım sizə. Başqa bir toquldan da mı atarım? Yadıma salın ama. Yadıma salın attım. Ben indi dedim, indi yadımdan çıkacak. Siz benim yadıma salın, ben attım. Görün necə ola bilər.
Yaxşı. Bəli. Nica, Ülviya, yox. Qızın adı nə idi? Qızbəz. Kızbez. Bəli. Adlar öz yadımdan çıxır, gəl özürlü səhəsin. Bu. Evet. Ben de deyim. Bədə. Ən sadəsi budur. Şurada mənə. Şey, No. alüminyum Bəli. OH3 taş Bəli. kes. Çünki bu hər iki tərəfi zəifdir. Hər iki tərəf zəifdirsə və yaxud zəif tərəf bir valentlidirsə, bir mərhələdə hidroliz eləyəcək. Nəzrin idi də sənin adın elə? Bəli, mənim nəzrimdir. Bəli, Nəzrin. Sənə biraz çətin sual düşəcək. Çünki asanlar hamısı tükəndi. İlk əvvəl verildiyi için tükəndi. Hər kəs də baxsın. Burada güclü turşu zəif əsasdır. Ona görə əsasa görə 3 mərhələdə gedəcək. Bəli. Birinci alüminium OH2 SO4 olur. OH'u bir artıracaqsan. Ha, OH SO4'ten 2 dənə. Yo, SO4 elə bir dənə. SO4'dən iki dənə yazsan. Ha, alüminium valenti de olur. Olmur da bu düz yanmayacak. Formül düz yanmaz. Aha. Bir de Alınır haşlı. HGS. Bəli. Sonra ikinci mərhələ. İkinci mərhələdə artırsa, əgər alüminiumun OH2-si ilə SO4 olur. İndi bu da formülü düzeltmek lazım. İkisinin ise bir de HGSO4. Bu heç. Bu formul hələ ki yanlış formuldur. Ya yüklər bərabər deyil. 4 dənə mənfi yük var. 3 dənə müsbət yük var. Mənfi kalır iyon şeklinde. Bax, alüminium OH2. Bu neçə valentli qalıqdır? Belə bir əsas yoxdur da, bu bir qalıqdır, əsas qalıqdır. Bir Hə? valent kalıp. Müsbət verdi bəli. SO4 neçə mənfidir bəs? İki. Mənfi 2 ikidir. mənfi. Aha. Onda formül olacaq belə. Bildim. Növbəti mərhələ də bunun alüminium dihidroksosulfatdır da bu. Alüminium Növbəti mərhələ. hidroksit SO4 axıncı mərhələsi. Bəli. Bəs birinci mərhələnin qısa yöntəmliyini necə yazarıq? Birinci mərhələnin qısa yöntəmliyin alüminium OH SO4 olanın ki Aha. üstünə Ah. su gəlir. Bir dənə Nəyin H üstünə gəlirik? Nəyin üstünə gəlirik? alüminium hidroksosulfatın. Xeyr, alüminium 3 müsbət. Birinci mərhələ budur. Buradan gəlirsən. Yəni Ha. bunun zəif tərəfi hansı tərəfsə onun su ilə reaksiyası gedir. Hidroliz demiri zəifə görə gedir. Deməli zəif ion. Əslində yen deyirəm, o güclüdür. Sadəcə biz zəif deyirik. Su ilə reaksiyası gedir. Və burada alüminium 3 müsbət sudan özünə nəyi yapışdıra, O haşın birini götürür, birləşdirəcək? haş kalır. Olacaq alüminium OH. OH 2 müsbət plus H müsbət. Bax burada da alüminium OH 2 müsbət. Bu da 2 mənfi olduğu için indeks dərəcəsinə gəlmədi. Sonra hidroliz tənlikləri mən elə bilirəm kifayət eləyə də hər yerdə 4 dənə tənlik yazdıq. Nigar, hidrolizdə mən məsələn kalium karbonatın hidrolizin qarşısını almaq üçün mühitə nə əlavə eləməliyəm? Mühitə nə əlavə eləməliyik? Üzrün, yəni kalium OH. OH əlavə etsəm zəifləyəcək. Bəli. Temperatur artırsam bəs hidroliz güclənir, zəifləyir. Temperatur artırsa hidroliz
Zəifləyir. Temperatur nə an yadda saxlayın. Hidroliz düz aslında. Temperatur artanda hidroliz artır. Çünki suyun disosiasiyası artır. Başa Ülviya, məhlulun qatılığının təsiri. Məhlulun qatılığını artırsa. Məhlulun Bəli. qatılığını artırsa. Hidroliz. Hidro zəifləyir. Bəli. Deməli, qatılıqla tərs aslıdır. Sonra. Bəs Bəli. Hı. Bu PDF-də yazılıb ki, hidrolizə uğrayan duzların məhlullarını amfoter metabının hazırlanmış qabda saxlamaq olmaz. Niyə? Çünki hidroliz etdikdə duz ya turşu əmələ gətirir ya da əsas əmələ gətirir də düzdür hidroliz nəticəsində. Yəni hidroliz tənliklərini yazanda görürdü. Məsələn, turşu əmələ gəlir, əsas əmələ gəlir. Bəli. Görsən əsas əmələ gəlir. Bunlar axı amfoter metanla reaksiya girir. Yəni reaksiya gedirsə də biz bir şeyi saxlaya bilmirdik. Məntiq buna əsaslanır da. Ya bildim. Bəli. Bəs ümumiyyətlə belə bir sual verək Qızbəs xanıma. Qızbəs, dəmir qabda mis 2 sulfat məhlunu saxlaya bilərikmi? Saxlaya bilmərik, çünki kuprum feriumdan aktiv deyil. Saxlamaq üçün duzdakı metal daha aktiv olmalı idi. Bəli, duzdakı metal daha aktiv olmalı idi. Bəli. Nəzrin, elektroliz, hidroliz. Oksidləşmə reduksiya reaksiyasına aid deyil. Aytdı. Hidroliz yox. Hidroliz Elektrolizə. aid deyil. Elektroliz aiddir, bəli. Elektroliz, ümumiyyətlə elektrolizin bir də mahiyyəti mənə deyə bilərsəm, elektrolizdə nədən söhbət açır? Elektroliz nədir ümumiyyətlə? Necə bir şeydir? Elektrolizdə anodda, katodda suya görə ayrılırdı. Eğer aktiv metallardırsa anodunda hidrogen ayrılırdı. Suyun katodunda hidrogen ayrılırdı suyun reduksiyasına göre. Oksigenli turşularda anotta su oksitleşirdi, oksigeni ayrılırdı. Bir tane H fluoruydu ki o oksigensiz olsa da oksigen ayrılırdı. Bir de Nəzrin. Onları hamısını demə, çünki mən sual verəcəm onları. Elektroliz ben tamam. elektrolit məhlulunda baş verən nədir? Oksidləşmə reduksiya reaksiyasıdır. Yaxşı mı? Gəl indi bunu açaq. Elektrolit məhlulunda nələr olur? Müsbət mənfi Ay mi? sağ, katyonlar anyonlar. Anyonlar. Bu məhluldan biz elektrik cərəyanı keçirsək, katyonlar hara doğru hərəkət edir? Anoda tərəf. Katyonlar katoda. Ha, katoda. Anyonlar Anoda. anoda, bəli. Mən. Nigar, katyonun katoda getmə məqsədi nədir? Niyə gedir ora? Ümumiyyətlə, Katyonun katyon və anyon katoda anoda niyə gedirlər? Nə baş verir orada? katyon katoda gedəndə mənfi ilə müsbət birləşir, neytral atoma çevrilir. Anyon anodda da mənfi ilə müsbət yenə birləşir, neytral atoma çevrilir. Mənfi ilə müsbət birləşir. Belə deyək də, Yəni öz katyonun sıfırlanması yüksüz. elektron verir. Anyon da elektron verir. Bəli, yüksüzləşmə baş verir. Həm katyonun, həm də anyonun yüksüzləşməsi baş verir. Bəli. Yəni katyon, katod özü elektrod olaraq müsbət deyilsə mənfidir. Katod mənfi. Mənfidir. Yəni burada elektron artıqlığı var. Bəli. Anlattım. Anod isə müsbətdir, elektron azlığı var. Bəli. Katyonun yüksüz bir atoma çevrilməsi için özünə ne eləməlidir? Elektron almalıdır ki, bu sıfırlansın. Eləmi? Aha. Bəli.
Bəs anionun Hı. güçsüzləşməsinə necə baş verir? Bir elektron verməli. Bir elektron demeye, elektron verməli. Bəli. Ha. Bilmiyorum. Onda Ülviya, katodda hansı bu proseslerden bu katodda baş verir? Bu da anodda. Bu proseslerde katodda baş veren prosese ne diyeceğiz? Oksidleşme, redüksiyon. Katodda baş verene müəllim deməli deyəcəyik bir dəfə artırsa bunalar azalırsa reduksiya olunur. Redüksiyon, anodda da oksidleşme. Evet. Bəli, katodda reduksiya anodda oksidləşmə baş verəcək. Yəni bu da oksidləşmə reduksiya reaksiyası olacaq, eləmi? Evet. Yaxşı. Ülviya, kalium hidroksidin ərintisinin elektrolizindən katod anod məhlulunu alınır. Kalium hidroksiddə, deməli, katodda aktiv metaldırsa, katodda hidrogen alınacaq. Aha. Anodda da oksijen. Bəli, qəşəng, super, səhv. Niyə Ərinti ki? bizdə metal özü alınacaq. Bu hə, elə biləm, siz demədiniz ki, ərinti. Yazmışam, doğru. Sonra yazdınız, mən görmədim. Ülviyə, kaydı bağlayaram, atarım sonra sənə bir yerde izləyərik. Mən səhv dedim ki, mən deyirəm siz də belə yazdınız da, mən də belə dedim. Yox, belə demədim, hə. Ərintidə metal alınır şeydə, katodda, anodda oksigen, bir də su. Geçek. Sonra ve sulu mehnullarda sulu Hə, onu mehnullarda dedim. Sulu metalları biz məhlul neçe gruba bölürdük? metalları 3 yerə bölürdük. Da aktivlər, orta aktivlər, passivlər. Aktif dedin. Orta Hı. dedin, pasiv dedin. Passiv. Bəli. Kız bəs, bu aktif deyəndə nə nəzərdə tutur ki? Hidrojen ayrılan lityum, kalium, kalsiyum, natrium, magnezyum, alüminyum. Orta deyəndə kimi nəzərdə tuturmuş bu? Katodda həm metal, həm də hidrogen ayrılanlar manqandan başlayır, plimbiumda qurtarırdı. Burada passivlər də çox hıc ac. Heç Zaten platin qızıl. qızıl düşmürdü. Yaxşı. Nəsrin, aktiv metallarda katodda nəyin reduksiyası baş verir? Suyun reduksiyası baş verir, hidrogen ayrılır. Alüminyum da özünü elə aparırdı. Aktif kim aparırdı? Magnezyumda hatta. Magnezyum, alüminyum. Bəli. Bəs orta aktiv metallarda nəyin reduksiyası baş verir? Orta aktiv metallarda həm metal özü reduksiya olunur, həm də su. Passivlərdə ancaq metal. Ha. Nigar, anotta. Anotta alınanı bilmək için nəyə bakırıq, Nigar? Anıtta alan şeye bakarız da turşu dalalım. Qalığa baxırıq. Qalığa necə baxırıq? Qalığa oksigenli, oksigensiz. Bəli, oksigenli Namıcı. olmaq. Bəli, oksigenli və ya oksigenli olmamasına baxırıq. Bəli. Hansı qalıqlar özü nə olurdu? Nə olur? Anıqda nə baş verirdi? Anıtta özü oksitleşen. Özü oksidləşirdi, bəli. Hansı qalıqlar özü oksidləşirdi? Yoddu, brondu, sonra klordu, es, S, sonra yod, brom, klor, ha? klor Bəli, özü oksidləşir. Deyir ki, özüm ölməmişəm ki, mənim yerim oksigen gedib ayrıla. Bəs hansı qalıqlar qonşu oksidləşirdi, yəni su? vəl. Aha, oksigenli olanlar, məsələn, SO4, Bəli, sonra oksigenli və ya flor. vəl, bir de flor. O Özü başqa da oksidləşənlər anoddan, o da oksigenlidir də bu benava. Demir ki, mən oksigensizim. Bəli. Bəs anodda nə alınır? Anıtta
Öz oksitleşenlerde bir özel su Öz alıyor yani. olanlar. Ay, su oksitleşenlerde. O iki. O içen. Bəli, geldi başka söhbətdə. Nica Ülviye. Bəli. Bəli. Ha. Ülviye Hanım. Natrium bir de mis. Bəli. Natrium müsbət bir de mis 2 müsbət. Bunlardan hansılar aktivdir? Aktivdi. Natrium aktivdi. Natrium aktivdir. Bəli. Bəs aşağıda? Aşağıda bilmirəm. Nə fərqi var ki? Tutalım Bəli. ki, müsbətdə aktivdi. İonlarda fərqli idi. Ha. Yaxşı. Niyə görə yuxarıda natrium aktivdir amma aşağıda mis 2 müsbət aktivdir? Ayda bu dərsi nədir? Nətər deyim? Paylaşacağıma heyfim gəlir. Yəqin ki bunu açıq paylaşmayacağam. Niyə ki mən? Hə? Çünki çox şey öyrədirəm burada. Çoxunun çaşdığı yerdir buralar. Bəli. Paylaş. Hə? Niyə? Nə dedim mən? Natrium niyə aktivdir? Bəli. Niyə yuxarıda natrium aktiv dedi, aşağıda mis 2 müsbət aktiv dedik? Bəli. Xanımlar, bu metallar da bunlar Oksidleşme siz derecesi daha büyüdü ona göre. Nədir, nədir? Oksidleşme Yox, oksidləşmə dərə... Yox, yox. Metalın aktivliyi onun reduks ediciliyidir. Yəni elektron vermə. Natriumla misdə de natrium misə nisbətən, misə görə daha asan elektron verir. Ona görə de natrium daha aktivdir. Tamam mı? Metal. Ama katyon aktivliği İndi təbii ki, o bəzi orta dərəcəli katyonlardan söhbət eləmirik. Katyon aktivliyi onun oksidləşdiriciliyi, yəni elektron alması ilə bağlıdır. Yəni sən deyə bilməzsən natrium asan elektron, natrium müsbət asan elektron verir, ona görə natrium müsbət qüvvətlidir. Bunu deyə bilməzsən. Bunun aktivliyi başqa bir şeyə görə dəyərləndirilir. Məsələn, deyək ki, belə bir söhbət edək. Məsələn, məktəb illərində sən çalışqanlığın dəyərləndirilirdisə, sən daha aktiv hesab olunurdunsa, dərs oxumağın. Məsələn, indi siz əsgər getmirsiniz də oğlanlar deyək. Oğlanların əsgərlikdə aktivliyi onun daha çox, nə bilim, iş görməsi, hambal kimi çalışması, o işə qaçması, bu işə qaçması ilə dəyərləndirir. Orada götürür kimsə dərs oxuyursa, kimsə kitab dəftərlə məşğuldursa, o passiv hesab olunur. Görürsən, hər yerdə ayrı dəyərləndirmə var. Yəni, natrium müsbətinin də aktivliyi eyni dəyərə görə dəyərləndirmir. Biri elektron verməsi ilə bağlıdır, biri elektron alması ilə. Fikrimi tutursunuz necə? Bəli. Bəli. Natrium müsbət. Burada mis 2 müsbət, natrium müsbətə görə daha asan elektron alır. Ona görə mis 2 müsbət, natrium müsbətdən daha aktivdir. Yəni daha güclü ocidir, oksidləşdiricidir. Oksidləşdiricidir. Bu da niyə güclü oksidləşdiricidir, onu da deyim sizə. Baxın, natrium sıfır vəziyyətdə. Asanlıqla elektron verir də, düzdür. Natrium müsbətə çevrilir. Bu, natrium elektron verməyə istəklidir. Bu, verdi, müsbət yükə çevriləndə, hansı ki elektron verdi, müsbət yükə çevrildi. Bu, dedi, bu elektronu gəzmir ki, özünə birləşdirsin, təzədən sıfırlansın. Bu istək bunda azdır. Ama mis sıfır. Elektron verme isteğli değil.
Deyək ki, bu elektron verdi, müsbətləndi, dəliyə dönür. Elə istəyir ki, hardansa o elektronu tapsın, birləşdirsin, özünə çevirsin geriyə. Ona görə də bu güclü oksidləşdiricidir. Harası aydın olmasa xahiş edirəm deyin. Yəni, bacardıqca bunun incəliyini sizə öyrətmək istəyirəm. Ona görə də soruşun mütləq. Yaxşı mı? Aydın olur mu? Bəli. İndi elektrolizdə, millət elektrolizdə. Katoda gedənlər nə idi? Katoda. Məsələn, mis sıfır vəziyyətdə gedirdi, yoxsa mis iki müsbət gedirdi? Mis müsbət. Mis iki müsbət gedirdi. Yəni, katoda katyon vəziyyətində gedirdilər, orada yüksüzləşirdilər də. Orada da yüksüzləşmə bunların elektron almasına bağlı idi. Düzdür mü? Bəli. Onda. İndi, mən sizə bir neçə ion versəm, desəm ki, bunlardan hansı daha tez reduksiya olunacaq, hansı daha tez yüksüzləşəcək, siz necə baxacaqsınız buna? Daha zəif metalları daha tez reduksiya olunur götürəcəksiniz. Çünki metal zəif olanda katyonu daha güclü olacaq. Bəli. Yəni, testdə də bu tip suallara belə cavab veririk də. Məsələn, verir. Sual növbəsi kimdə idi? Mənə verdi zaxmı sıfır sual mənim. Qız bəs, məsələn, mis 2 müsbət var, zını 2 müsbət var, bir də A2 müsbət var. Katodda bunların reduksiya sırası hansı ardıcıllıqla olacaq? Argentium missing. Yəni, argentium, mis, sink. Bəs bunların aktivliyi, bax bunların deyil yox ha, bu katyonların aktivliyi hansı istiqamətdə artır? Hansı istiqamətdə artır? Bəli. Elə bir ki, sinkdən Argentinin getdikcə artır. Bəli, sting, mis 2 müsbət, acı müsbət. Aktivlik artır. Yəni, aktivlik artır deyərkən nəyə görə dəyərləndirib deyirik ki, bunun aktivliyi artır? Reduksiyaciliyə görə yoxsa oksidləşdiriciliyə görə? Ediciliyə görə. Oksidləşdiriciliyə görə. Tamam, qarışdırdım, bildim. Bax, reduksiyacilik nədir? Reduksiyacilik elektron vermədir. Düzdür mü? Bəli. Ha. Düzdür. Əgər Bir de. tamam. Bu sink 2 müsbət artıq verdiyim verib də. Və bu elektron verə bilməz ki, bu ala bilər. Ona görə də bu müsbətlərə oksidləşdirici deyəcək. Ha, əgər Müəllim, burada aktivlik sırasına görə baxanda oksidləşdiricilik artırsa Argentina doğru. ha. Okulda reduksiya olunmağı niyə argentium, kuprum, sim kimi düz-düz? Bunlardan ən güclü oksidləşdirici hansıdır bu üçünlə? Bu üçünün ən güclü oksidləşdirici Argentium argentiumdur. ha, gümüşdür, düzdür. Yəni bu oksidləşdirici güclüdür demək nə mənaya gəlir? Nə deməkdir o sözün mənası? Yani güclü reduksiya olunur. Yəni daha asan elektron olacaq. Düzdür mü? Bəli. Hə. Bəs Ha. niyə belə? Yox, müəllim, başa düşdüm. Sin kuprum argentium düzdür, onu bildim. Ha. O yuxarıda yazmış si argentium kuprum zinc. Ha da bunlar katotda bulan ayrılma ardıcıllığıdır da. Katotda bunların ayrılma ardıcıllığı. Bax, Ülviyə, katotda gedib elektron almayacaqlar. Aldı bəli. Ha, yox, aldı deyib keçmə də, bir dəqiqə. O mərhələni yaşamaq lazımdır. Onlar gediblər, üçü də katotda düzülüblər. Katotda da Düz. elektron var. Bunlardan hansı birinci daha tez hansı elektron alacaq katotdan? Elektron alacaqdı. Bəli. Çaşırım, bilmirəm. Oksidləşdiriciliyi böyük olan. Oksidləşdiricisi böyük olan, hə, Ona görə argentium. də gümüş birinci alacaq. Birinci gümüş alır, sonra mis alır, sonra sink alır. Yəni ayrılma ardıcıllığı belə olacaq. O oksidləşdirici olanda verirdi yoxsa alırdı? Oca alır, rıcı verir. Alır, rıcı verir. Bəli.
Yadda qalar bu dediklərim. Yəni video izahı atacağam onsuz da sonra da. Kalar mı? Nəzrin. Bəli. Nəzrin. Bilirəm. Öyrənə bilirik. Bilirəm. Çox gözəl. Bax, nə bilməsən soruş mütləq. Saxlama denən sonra baxaram falan. Bilmədiyini soruş. Çünki soruşanda mən artıq biləcəm ki, sən nəyi bilmirsən, onu izah edəcəm. Yoxsa belə ümumi izah edib gedirəm. Anyonların sırası necə idi, Nəzrin? Anyonlar. O yadımdan çıxıb ama kükürtten başlayırdı deyəsən. Bəli, Kükürt. Sibir deyə yadda saxla. Sibir Kübir. xlor OH. Sibir. Sibir xlor OH. Nəm? SO4 SO4, geldi. 3, falan filan No. filormen. Sibir'i esas. Sibir xlor OH'ı yadda saxlasan gerisi lazım değil olsa. Ve sonda bir de flor oldu onu bile. Bəs bu sırada bunların aktivliği nece değişir? Azalırdı diyesin gittikçe. Azalı. Yaxşı. Bunların aktivliği deyəndə bunların nə hansı xassəsindən söhbət açacağıq? Reduksiya ediciliğinden. Flor Bəli, pek reduksiya. değil. Ama kükürt nispeten daha yakışıdı. Bəli, reduksiya ediciliyi. Bunların reduksiya ediciliyi. Bunların da reduksiya ediciliyi belədir. Məsələn, flor, sıfırda. Elektron neyir? Elektron vermək istəyili deyil. Elektron alır, düzdür. Çevirirsin Ben. flor mənfiyə. Bu aldığın verməyə meyilli deyil. Yəni bunu aldığı bundan çıxmır. İstəmir elektronun versin. Ona görə də zəif reduksiyacıdır. Flor olaraq güclü oksidləşdiricidir. Yəni elektronu asan alır. Amma elektron vermir. O bəzi adamlar olur. Pulu səndən alır. Sonra düşürsən dalıyca pul vermir. Ha. Dilənirsən də vermir. Yalvarırsan da və borcu sənə qaytarmır. Flor odur. Bu ancaq reduksiya edici ərintinin elektrolizində olurdu da Bəli, deyəsən. bəli. Amma məsələn kükürt deyək ki kimdənsə elektron aldı. Kükürt də elektron özündə saxlamaq istəmir. Dedi ki, mənsə verməyə meyillidir. İstəyir ki, o aldığı elektronu qaytarsın. Ona görə güclü oksidləşdirir. Güclü reduksiya Anodda da bunların reduksiyeciliği önemlidir. Yani tez, mesela bak cettiler anoda. Eşitirsen Nazirin. Anodda müsbət yüklüdür. Anod. Kükürt getdi, nəm OH getdi, yod getdi, brom getdi, xlor getdi. Bunlar hansı birinci burada elektronun verib elektronu azad olacaq? Birinci kükürt, sonra yod, Yani, sonra çünkü klor, aşağı olan. reduksiyeciliği böyüktü. Çünkü reduksiyeciliği böyük. Elektron vermesi böyük. Elektron vermesi böyük olduğu için de birinci ayrılacak. Sonra hansı? Kükürtten sonra yod, yoddan sonra Yok. klor, sonra OH. OH O2'ye çevrilerek. Bu şekilde. Mən burada izah eləmək istədiyim daha çox əzbərdən çox əzbəriyyətsiz etsə yadınızda bəlkə də qalacaq, bəlkə də tez yadınızda. Amma o mahiyyəti başa düşsəz, heç vaxt bunu nə əzbərləməyəcəksiniz, nə də bir şey. Biləsiniz ki, söhbət nədən gedir, rahatlıqla heç yadınızdan da çıxmayacaq, tapa biləcəksiniz. Bax, o mahiyyətləri mən istəyirəm izah edeyim. Tamam, bir iki dənə elektroz reaksiyası yazaq. Nigar. Aha. Buradan alınacak. Kupru, Stegel, O2, Stegel, H2, S4. Ülviye. Evet, burada alınacaktı. H2, Hlor2, bir de natrium OH. Kız bas. Argentium, O2, HNO2. Gümüş, o iki. Bunları emsallaştırabilirsiniz de yəqin ki. Gel. Nəzrin. Gel, hem savaştırabilirim.
Ha, neyse sonuncu senin dedi. Ha, o burada demeli alüminyuma göre hidrogen redüksiyon olunur. Klorun özü anotda oksitleşir. Bir de alüminyum OH3 alınır. Yani bazen testlerde verir hansında mahlul çöküntü yaranır bunu götürürüm. Nicar, hansı duzların hidrolizinde yalnız su parçalanır? Yalnız su parçalanır. Kuvvetli olan her iki taraf. Yani aktif metal mı? Aktif. Kuvvetli ha, şey yok. Oksijenli Oksijenli veya flor. tur. Aktif diyende bura hem de hansı metalları salırı? Alüminyum. Alüminyum. Pardon. Ülviye, su iştirak etmir. Bu dediğiniz nedir? Ben başa düşmedim efendim. Diyelim Aklınızı ki bilin. hansı duzun elektrolizinde su iştirak edemir, ancak duz parçalanır. Nicar'ın dediğini de bilmedin. Yok. Mesela natrium 2 SO4. Bu elektrolizeliğinde neyin Haşa. parçalanması var? Haşçı neden anlar ki? Haşçı natriuma göre haşçı. Katotta haşçı H2 ayrı. natriuma göre H2 ama neyin parçalanmasından anılır o H2? Suyun. Suyun. Sonra anotta ne anılır? Anotta oksijen. Neden alınır? O da o şeyden SO4'ten alınır. Sudan. Bunlar her ikisi de sudan alınır. Hiçbiri SO4'ten alınır. Natrium 2 Ben sudur, özgür. mesela farz edilir ki SO4'a göre bunlar olanda da kalıklar oksijen ayrılır. Ha, SO'da oksijenli olan da oksijen ayrılır ama SO4'ten ayrılmış ki sudan ayrılır da. Suyun oksitleşmesi baş verir. Bildim. Bunu bildim. Evet. Mavi Şimdi yazamıyorum. ben diyelim hansı duzlarda su iştirak edemir de. Yalnız duzun parçalanması baş verir. Pasivlerde. Metal pasif, galı oksijensiz. Ülviye nezeren yaxşı okumamsan ne? Okumuşum ama sual Okumamsan. matematik. Nezeriyede özde bulan, akraparda bulan hamısı var. PDF'de hamısı var. Bəli. Kız bəs. Kız bəs. Bəli. Hansı duzların elektroliz zamanı zaman keçdikcə duzun kütlə payı artır? Bunu bilmiyorum değilsen. Kim diyebilir? Omegası artır. Ele tuz anlamda da mı? Oksijensiz. İkisi de Ne güçlü deniz? olanda. Mesela Duş ayrılma. kalyum nitrat. Bence. Nicar sen ne dedin? Duş ayrılmaz da orada. Ele değil. Yok. Yok. Senin bu birinci dediğin var ya yalnız duz parçalanır o tiplerde aktif oksijenli Aydın. su parçalanır duza hiç ne olmur duz parçalanmır duzun kütlesi sabit ama su azaldığı için omega artacak doymuş mahlul alınana kadar artacak mesansılarda duzun omegası azalır yalnız azalır İkinci tipte. yani ikinci tipte. Burada indi olabilir ki mesela diye ki aktif oksijensiz olsun veya pasif oksijenli olsun orada da kütle payı değişebilir ama orada biz konkret diye bilmirik. O artabilir, azalabilir. Değişmez demek biraz düzgün olmaz ya. Sadece o hesaptan asılı. Ama bu dediklerimizde hemşe artır, hemşe azalır. Aktif oksijenli de hemşe omega artır. Eğer doymuş məhlul değilse tabii ki ve temperatür sabit doymuş məhlul değilse. Ama omega azalır həmişe aktif, yok pasif oksijensizlerde. Hayda ne kaldı orada? Öyle birden bir şey kalmadı. İndi belki sizin başa düşmediğiniz nesi olup
Onu sor şartsız ama ben bilen bir şey kalmadı. Çiçek testi.